həmişə də, yəni əvvəldən də bilir ki, ruslar həmişə ermənin arxasında durubdu. O aydın məsələdir. Eləm ruslar harda var? Elə orada sən deyən qara günlərin hamısı orada var. Bizimki də Türkiyə ilə, Pakistanla doğru bağlasın da biz niyə bağlamırıq? Söhbət ondan gedir. Bizimki bağlasa Erməni qələt eləyər Rusiya ilə. Bizim müqavilə iş bizim üçün dalan başqa olar. Hər söhbət müqavilədəndir. Azərbaycan hansı dövlətlə müqavilə bağlı? Rusiya ilə, Kazakistanla lazımdır. Türkiyə, Pakistan. Azərbaycan çox gözəl xeyir qazanacaq. Ordunu yerdib Qarabağ azad eləyəcək. Vsyo, qutardı, getdi. Yenə uduzacaq da. Əvvəl kimi. Açar Rusiyanın əlindədir. İndi Rusiya bir güclü təzyiq göstərə bilsə Ermənistana. Təzyiq göstərə bilsə deyəndə əlindədir də. Göstərsə, bəli, bizim xeyrimiz olacaq.